Arifləri cəzb eylər meyxanələrin ətri, aşiqləri məst eylər peymanələrin ətri. Məxmur gözündən mi məstanə düşüb aləm, məstanələrə xoşdur məstanələrin ətri. Cənnətdə alıb Adəm bu yin səri kuyindən, fərzanəyə meyleylər fərzanələrin ətri. Nadanlara faş olmaz əsla bu iki məna, faniliqin idraki viranələrin ətri. Eşq aləmi vəhdətdür, bax gör necə hikmətdür, leylavları məhv eylər divanələrin ətri. Talib qəmi hicramına yandınsa nədir duzəx, ateşlərə məhrəmdür pərvanələrin ətri.